Beska Okerə yağlarının baş sponsorluğu, Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı başladı. Qatar salım qırsaq qız, səni yana sana baldız. Nə cür ki mən yanmışam, odlana sana baldız. Gəlinlərin dərdi baldız olur ya qaynana, qaynata göz yumurquna. Yaxşı qaynanalar gəlinlərlə gedir yola, yaxşı baldız da var ha. Kaş bizim baldız düşa baldız əlinə, bəlkə acıyar gəlinə. Qırsaq salam qırsaq qız, səni yana sana baldız. Nə cür ki mən yanmışam, odlana sana baldız. Qırsaq salam qırsaq qız, səni yana sana baldız. Nə cür ki mən yanmışam, odlana sana baldız. Deyərdim ki, qaşını qırxıblar da. Qız uşaqdır, qeyyətinə dəyib gedib özünü öldürməyə. Mən olaydı var qardaşıma düz bir il vaxt qoymuşam. Bir ildən sonra soğulcan boylu olmasa, gəməyə nə deyirsən de. Bax, atam edəyəcəm, onu saçı diyor. Başını Atoğun yüreği xəstə deyə, sən bilmirsən, biz yaxşı bilirik. Kişi ölüb eləyər, ortalıqda qalar, sonra nə deyəcəklər? Nə deyəcəklər, deyəcəklər ki, kim öldürdü, kim öldürdü? Qızım, telli. Hə, qoy oturmuşuq da. Eybi yox, belə qalmayacaq ki. Eybi yox, belə qalmayacaq. Biz də bir şey fikirləşərik. Hələ min dəfə demişəm, ha, demişəm ki, telli, qaçma. Mən də valideynəm, mən də atıyam, mən də istəyirəm ki, qızım üçün toy eləyim, qızımı gəlinlik paltarı da həyətimdən çıxardım. Tellini görməmsən ki. Kimi? Tellini, hə qızımı. Yox, görməmişəm, nə olub ki? Bala, bayaqdan zəng eləyirəm, nəsə zəng çatmır. Qorxuram, birdən qızı qaçırdı bilərlər, ha, bara. Sən tellini kim qaçırda bilər ki, ayəmi? Amma axır vaxtlar mənim o mağadan gözüm heç su içmirdi. Yaman da mehribanlaşmışdılar, ha, qoy onu da deyim. Ay, o görməmişəm, ha. Elə belə ağlıma gəldi, elə belə dedim də. Zaman bilsə ki, onun qızını sən mağala salıbsan. Sənin də başını qırxacaq, mənim də. O qız bara, onu pişiyim-pişiyimə tutmaq lazımdır. Nə salmaq lazımdır ki, dilini qarnına qoysun mən. Mövzün nə olar, qurban olum. Barata denəndə boynuna götürsün. Mən ərdə olan adamam və büyüsəm uşağım olacaq. Barat, orada vəziyyət nətərdir qadın ona? Əşk gücünə saxlamışam, bunu. Deyir ki, atama deyəcəm. Əmin bilsə ki, o bu işi Dilbər eləyib. Allah ömrünün axırına qədər Dilbəri danışdırmayacaq. Bizim qapımızı açmayacaq. Ömrün axırına kimi deyəndə ki, cəmi 4-5 ildə onun ömrünə qalıb ki, gözləyərəm, canım çıxar gözləyərəm. Cavan bizi baltalayacaq. Baltalayacaq, özü çox pis baltalayacaq. Qoy bu qayçını götürüm, soxum qarnına. Amara! Ay, ay, şərəfsiz! Ay, mənim kızım hanı? Hanı kendi? Şərəfsiz mənim kızım hanı? Artmıştı canım, artmıştı! Bir tutuşa çekilirim, artmıştı! Ay, şərəfsiz! Ay, sen boşu baltağını ver mənə! Yok, yazdım! Ay, baltağını ver mənə! Yazdım, durma! Ay, sen derim telli hanı, şərəfsiz! Hanı mənim kızım? Tamam, mənə Ruka ilə danışma, Ruka qabız al aşağı, telli tuta koyu! Telli tuta koyu? Hala! Ay, sen... Ay, sənə deyirəm, hanı mənim kızım? Ərəb pusti! Telli mənim şeyşinamdır, telli mənim nevəstamdır, haqqı da mənim nevəstə
zadı, özü gözü başı kaynırdı. Tuzla kapıda boğuşa koşulum kazım. Sen, ha. Ay sen danışı var çünkü sen. Ha. Ay sen olsa bir saniye yengerem seni. Ha. Koyarım başı olsa bir müdahlara. Ha mışık sen dur. Mamaga, ne yapacağım? Mamaga, ne yapacağım? Kızım o telefon. Tikin, tikin beni divarlara, hörük olun. Dəlik olun qaranlıqdan, baxanlara işıq olun. Səmalarda uçanlara qanad olun. Səlik olun ağızlardan axanlara. Dartım sıxım sapınızı barama kimi. Geyin cırım corabımı çatana kimi. Çox sağ olun, çox sağ olun. Atan Paşa, haradasan? Sizdəyəm, mövzum. Nə gəzsənə bizim evimiz? Heç də, maqanı sizin həyətdə bastırıram. Nə? Ha, makul, de ha. Neyse boy, yedri dızlı noci, ya travlü sata boy, что вы будет мне не пророчи, я буду поеду домой. Аскани, Telli, kızım? Əmin. Kim sənin başını bu günə qoyub? Tidürüd. Qardaşımın başını kim bu günə qoyur? Gəlin belə eləyək də, hə? Gəlin. Sən mənim əmmin qızının başını bax bu günə qoyursan, sənin qardaşının başını da bax bu mənim əmmim eləyib. Lan qulaq as, nə sən şikayət edirsən, qoyam! Nə də sən əmmin? Hay, yaxşı. Şəl! Bir-bir! Güzgüsünə bax. Ay, gün Kazımov olub, mə üçün. Güzgüsü əlindən yerə düşmür. Allah. Deyirəm, yaxşı arvad ərinin qazancını dağıtmaz, qənaət eləyər. Hərənizə yarım qənd bəsdir. Toya gəlməmsiz ki. Sən demək istəyirsən ki, sən yığımcıl arvadsan da, hə? Yığımcılam, yığımcıl deyiləm. Əsas odur ki, arvadam bir kişinin arvadıyam. Aha. Bəs bu. Aha. Xeyr ola, sən hamımızın qabağına bir dənə qənd qoymusan. Qardaşıva 6 dənə. Hıydıb. Az sən mənim qəndimi sayırsan. Sayıram. Belə yaxşı eləyirəm. Qardaşım qan itirib. Ona şirin çay içmək lazımdır. Özə burada kimə nəyin nə qədər onun hamısını mən həll eləyirəm. Bu evin sahibəsi mənəm. Mən bilirəm ki, nəyi necə eləyirəm. Sən köçəri quşsan, büyün sabah köçəsisən. Nə bəsdirin də siz Allah bəsdirin, sizə qurban olum ha. Qutarımdana bu söz söhbəti. O siz istəsəniz də, istəməsəniz də bir evdə yaşayırsınız. Ha, vallaha evdə, ha, billaha evdə. Ha, sahamətdən ha evdə. Hadi evə gəl, girmək istəmirəm, mən. Nə qədər dırdır olar, ha? Ha, siz işlə də beləsiniz. Yoxsa elə məni görəndə belə eləyirsiniz. Otur çayını iç, sonra hara gedirsən, get də itin qurdun ağzına salma bizi. Mənim qızımı bu günə qoyanın əlləri qurusun, qurusun əlləri. Mənim qızımı bu günə salan Rusiyadan qara xəbər alsın inşallah, alsın qara xəbəri. Aa, Maqa, onun bəxti onda gətirdi ki, sən buradasan, Rusiyadə döyürsən, yoxsa o qara xəbər söhbətinə görə bir sən onu inyərdim. Mən indi buradayam,
Вдруг выйдет еще опять возвращаться рядом в Россию. Mənim qardaşımın başını yaranı görüm, qız toyuna həsrət qal. Ya da yox, qızı 5 dəfə ərə getsin, qayıtsın Zübəri dədəsinin xarabasına. Getsin, qayıtsın, getsin, qayıtsın. Səni görüm, təzə maşın alasan. Səhərsin yuxudan durub görəsən ki, maşınıma uğurlayıblar, muşduluğunda mən verim. Zorla bir tər bir kişi tapsın, qızını versin. Sabahsı günün yenə qızın başını keçəl eləyib, qaytarsınlar dədəsinin üstünə. Oxay! Şudur. Çay da qəndsiz içirəm, ağzım şirindir. Hə, o həyətdə bir kişi var, o arvadın ağzını yumsa. Hə? Kişi yoxsa mən gəlim yumam. Əmin deyəsən, arvad arvad söhbətlərə keçdi. Keçdi, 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 Möhsün. Ay kişi, yəkə kişisən, belə söhbətlər eləmə, ayıbdır, ha, zahmat eşidir, ya. Hə, keçibdir, keçibdir. Hə, keçəl qızındansa da utarır. Mənə bax görüm, Dilbər pıs qızıydı sana. Niyə məni bədbaxt edirdin, ha kişi, ha? Ay, əlini. Özü alıb, tanı özü alıb. Nə tər alıbsan, indi də döz də bu. Ay, şərəfsiz, şərəfsiz! Əmin eynəsin ki, ha? De, bu əfi ilan özünü sırıyıb da sənə, onun da sənə yazığı gəlib alıb. Görmürsən, sonradan özünü sırıyandan sonra da çıxıb yavaş-yavaş buynuzları. Maka, tut o mənə. Tut o mənə, əlinə qalacaq. Ay, yox, yox, bırak, bırak, bırak. Niyə bıraşıb ilmaniyada? Afilisiniz də bak. Durun, durun gedin işinizin başına. Əmmin ağzı büyünləri arvaq kimi tırxadır nəsəs deyil. Özdə bəri baxın, ha. Eşitsən, o salonu işlədə bilməsəniz, oranı mən verəcəm arendiyə. Durun! Baldızlı gəlinli əl-ələ verin, salon işlədir. Sən durun, görüm. Ay, durun, gəlin, görüşünüzün başındadır, buy! Gəndirik də, buy! Taş orda, buy da zırıltıdan sonra mən onu əl-ələ verib salona getməliyim. Gəl, barın, gəl. Ay, durun! Gəl, gəl, taş ol, gəl, gəl. Dediyim kimi işlədə bilməsəniz, arendiyə verəcəm, siz öləsiz. Bir iki, bir iki səs. Bugün burada yaxşıdır. Bilirsən, mələk, mən nəsə vaxtı hamını güldürəm. Yaxşı mənalı, çünki nə də olsa biz tamada nəsliyə yaxın. Gələk biz bilək kim nə eləyir, kim haradadır, kim kimdən mazaqlaşır. Müasir zamanəmizin göğərçinləriyik biz, hamıya xəbər aparmalıyıq. Yaxşı sözümə gedirəm. Amma çox adam təəssüf bizi səhv başa düşür. Adımıza söz çıxardırlar. Valla, biz ondan buna, bundan ona xəbər çatdırırıq ki, işi isti-isti həll edək. Həm də öz aramızı, çörəyimiz də bundan çıxır da. Nə edəm ona? Ələt! Bəli. Sən qarnımın dərdini deyin, Əli Bilək. Yəni, kimdən nə eşitmirsən? Eşitmirsən deyəndə ki, xəbərim var, Dilbər Teylini mağ yalacaq. Yenə qaldın ərsiz. Ayməl, deyirlər, bu illərin çox sərt qış gəlir. Gəl, alın da səni. Atlaflayın da pulun verməli, hə? Balıqlar çıxıb dindik. Ən vəfalı quşdur, sərsə və şanafı. Necək? Şerimetovdan, Vunukovdan, Nikolaydan sizə salam, sizə salam gətirmişəm. Mənim bir can dostum var, qardaşım var, canlara deyən oğlan var. Tirəpqa maqa tanımırsınız. Sonra baxışarsınız da. Vaxtımı niyə alırsınız? Tirəpqanı tanıyırsınız, yoxsa söhüş yeyis olursunuz? Mən
heç kimi tanımıram. Mən məktəbə gedirdim dərsən. Gəldim anamdan pul alım. Anam. Sən heç özünü tanımırsan. Qaldı ki, Maqanı. Nəysə. Axırıncı dəfə belə yağ yaxmasını nənəm vermişdi, Dilbər. Sən cırtdan zatsan, ha? Yaxma, Cəyin. Dilbər, bütün dünyanın aşbazları yığılam. Üstəlik də baldızı. Belə dadlı pişirənməzlər. Axırıncı dəfə mən zaftırıqı nə vaxt eləmişəm yadımda deyil, amma hələ beləsindən olmuyor. Məhsim, bunu ləzzətdə eləyən reklam olmasın. Yeni Zelandiyadan olan əsl təbii beskau kərə yağıdır. Belə gəlinlərin üzünü ağ eləyən beskau kərə yağıdır. Üzün ağ olsun. Nuş olsun. Kupi da mənə bu mebellərdən. Bu evdəki mebellər şlota nira bitsəyi. Ərə gedən qız mənəm, sən mənə cehiz almalısan. Bıratın ölsün. Baldızım ölsün. Pianus Dilbər, если бы деньги olsaydı, kastin, spalni, unikalni divan, kreslo, kuchenni mebel alardım. Madeira'da qiymətlər çox münasibdir. Hələ istərsən, üstəlik faizsiz kreditlə də ala bilərsən mebelləri. Çüsnü. Bəs necə? Sestra, acından o merayı. Salat eləyirəm də, gözlə. Klianus neçə ildir Rusiyyətdəyəm? Hələ belə turşu yeməmişəm. Ay, Rusiyyətdə belə turşu nə yəzir? O, mədəyin Azərbaycandır. Dadlıdır, ləzzətlidir, bizim tarladır. Turşu hanı? Klianus Çestasılova xəbərim yoxdur. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edəcək. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edir. Qızın başın qız ərə gedib səhəri gün dədəsinin evinə qaydanda qırxardılar. Onda da hamı bilərdi ki, bu qız hansı yuvan quşudur. Ən yaxşı halda qızın başına bit düşəndə başın qırxardılar. Allaha şükürlər olsun ki, bunların heç biri mənim qızımda yoxdur. Qızıma belə baxa bilmərəm. Ürəyim parçalanır. Yox. Sorucunu ona ərə verməliyəm ki, ərə geçsin. Tüm bu dedikodulara, bu qeybətlərə son qoysun. Слава тебе небесный, брат, ты живой? А, не живой. Сен не пасет адамсан. А? Бу кечеллер мене как сабак кимди дөйдүлөр. Хара фызгырттун сен? Бака, Клянус мама. Ама мен сени пастет настановкада көздөдүм. Сен келип чыкмадым да, бро. Пастет настановкада көздөрдүн. Буса кышкырмадым, пастетни, пастетни. Ону мен сене дедим, пастетни. Сен мен yine düz başa düşmөм сени. Bu keçəllər məni, dayı, başıma oyun gətirdilər. Məni buzun üstündə o qədər döydülər ki, düz səhərə kimi. Səhər durmuşam, görürüm, hakki oynayırlar. Hə, sağa, sola, sağa, sola. Axırda da gəyib girdim deşiyə, qışqırırdılar, qol! Can, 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 a, tırşı müşik, tırmüşik. İtada tutan paşo. Baxa, a, xoş paşo ol, həmişə sən paşo. Sən də sırtıq adamsan. Oh!
Aa! Həsən Paşa! Həsən Paşa! Bəli, Dilbər bacı. Həsən Paşa yoxdur, Dilbər bacı. Amma onun sözü burdadır. Gözü burdadır, can bir qəlb, qardaşı ələt burdadır. Şair gözəl deyib. Bir qardaş qal... Bir dəqiqə ələt. Eləmə qələt. Siz iki qardaşı məndən nə istəyirsiniz, hə? Hanım mənim şəklim? Başa düşmədim. Sənin şəklin niyə? Mənim şəklim salıma yaraşmır, hə? Ələt, götürürsən mənim plakatımı, elə bu dəqiqə asırsan burdan. Bura barat gözəllik salonudur. Nə danışırsan? Qırmızı başa bax, hə? Ha, Ələt! A! Ələtsən, səngə çalsan, bilmirəm nəsən. Sən baratın şəklin öləndə belə əlində tutarsan, ha? Meydin qabağında gedəndə. Götür mənim şəklimi as oradan. Sən öləsən, sənə iki dənə qarış deyərəm, cırıq-cırıq olarsan. Bildin? Kim də bilməsə, Həsən Paşa mənim qarışlarımı yaxşı bilir. Ondan soruş. Keç bir adam. Yazıq qardaşım. Bekir girdim beşiyə. 2 saat qalmışam beşiyə. Bax, sən bu deşiklərdən çıxmadın da. Mənim sənə bir dənə yaxşı qonu ola bilər. Onu da özün sənsin. Nə? Paslışı, bura. Seç sənə hansını. Bax, klyanus. Seç. Bax, bu yaxşı. Bax, bax, minutusku da. Bax, abiyesli da tibə da. Bax, bax. Sən sakit ol, qızım. Mənim Maqi ilə bir balaca işim var. Sən sakit ol, sən sakit ol. Maga! Ay Maga! Abala Maga! Aycan cavan əmi! Aycan ağsaqqal! Aycan mənim ənkə başoyum! Canın ağrımasın abala! Canın ağrı görməsin! Maga, sənlə bir balaca işim var. Əgər zəhmət döyürsə, bizim həyətə gələ bilərsən oğlum. Ağsaqqal zəhmət nədir? Aki, sən əmr eləyi. Sən deyilən ki, Maga, paş ol bizə. Aya, Maga. Aya, paş ol bizə. Baxa, baxa, ağsaqqal çağırır, yaxşı deyil, burad. Nə, gedin, tuda ya, burad. Tuda, tuda yanda mən, burad. Oldu, ha? Burad, burad, bunları yığışdır, qoçamadan ayıbdır. Gəlib görüb eləyəm. Get. Burad, yığışdır bunları, yığışdır. Öz deyirəm. Tuda, burad, okey? Mən sənə üçün nə desə eləməyə hazıram.
Deyirəm gün ocun olsun. Yenə öz evimizdə. Mən belə yumurtalığı alıb gətirəyim. Sən də onu daha dilbən şəkimdə yox. Tavaya vurasan ki, ailə ye, ged işimə. Yaxşı, ağlama, öt birini də vur. Barat, sən öləsən, saçımı keçirdərəm əlimə. Saçımı yerindən elə qopararam ki, iki əmi qızı ikimizin başı keçər gəzərsiniz. Bildin? Bildin nə var? Nə edirsin? Saçını niyə yolursun? Bildin? O olmayan ağlım telliyə getməsin. Mən pəhləvan bacısıyam ha. Sən öz saçları belə yonaram, başın göylərə uçar. Ay, siz nə edirsiniz? Başınız xarab olub. Nə probleminiz var? Gedin kənarda əl eləyin. Bağışla, bağışla. Saçını yolmuyor. Bağışla, bağışla. Mən biraz əsəbiyəm. Bağışla. Əsəbiymiş. Ah, bilirsən nə var? Qarşınıza gəlmək, durun çıxın bayra. Durun! Tək! Salondan çox salonlar. Bax, salondan çox salonlar, amma belə salon yoxdur. Nəyə doxşuyurlar? Göblar, saçın düzəldə də gözəl olasıydılar. Yaxşı eləyirəm. Yavuzka, yavuzka. Ay can, əmi, ay can. Canın ağrımasın. Xoş gəlmişsən, abala. Nətərsən, abala? Tak da. Özünü necə hiss edirsən? Yombaş Allah, pis dögürsən, yaxşısa. Bilirsə, sən niyə çağırmışam, maqa? Ağırdınmır ki. Sən indi biraz başa düşdə, hə. Bilirsən, maqa, sənə əziyyət ona görə verdim ki, yadındadır, sən mənə bir dəfə burada dedin ki, Cavan, səndən belə yaxşı, qəşəng belə qaynata iyi gəlir. Yadındadır, yadında ola. Yadındadır, hə. İndi səndən bir dənə xahiş eləyirəm. Sən bir dənə məni eynə. Gör o qəşəng, gözəl qaynata iyi yenə gəlir məndən. Gəlir. Çut, çut. Hə, deyirəm, mən bildim də gəlir. Gəlir. Qaynatəyi gəlir. Sağ ol, əmələ. Sağ ol. Özündən müqayət ol. Özündən müqayət ol, əbələ. Sonra olar, yaxı o bağla yenə. Sonra olar. Babala, sən kimsən? Mən kimə? Üstədindən görüm sən kimsən. Şəhəsən, zibilə düşmədi. Əmmalış! Bu həyat mənim həyatımdır. Mən soruşmadıyam ki, sən kimsən? Malış? Onda belə çıxırsan, barış olsan. Bu dəqiqə çıxmağını göstərəcəm sana mən. Başa düşmədim. Mənim şəklimə kim yumurta vurub? Ay, mənim şəklimə yumurta vuran. Bir dənə əlimə keçsən, bilirəm nə yiyəcəm. Buna bir bax. Mənim şəklimə yumurta vuran hələ anasından olmayıb. Yan görüm. Ay, alçaq. Ay, əcla. Ona bax. Mənim şəklimə yumurta vurur. Thank you.
hiss eləmirsən? Hə, mən qripəm, heç nə hiss eləmirəm. De görüm nə gəlsin mənim həyatımda. İyi, mən burnumu dağıtdı. Necə nə hiss eləmirsən? Mən neçə ildir Rusiyada yaşayırdım. Pulum yox idi vətənə gəlim. Bir arzum var idi ki, gəlim vətənə, Bakıya. Düz heç ümidim yox idi, amma elə oldu ki, gəlib çıxdım. Və əhd eləmişdim ki, qapı-qapı gəzib pul dilənim. Nujeli sənin cibində bir iki maddi yoxdur ki, dilənçiyə pul verəsən. Əhd eləmişdin dilənməyə, hə? Onda gəl, düş qabağıma. Gözümün qabağında bir iki dənə həyətdən dilən. Mən də sayın hanım da düşürüm. Düş! Yeri! Ayqonum qonşu, mən əhd eləmişdim ki, Rusiyadan Bakıya sağ-salamat gəlib çıxsam, qapı-qapı düşüb dilənəcəm. Mən əslində dilənçi deyirəm. Mən ali təhsilli bir insana. Mən Bakı Dövlət Universitetinin beynəlxalq münasibətlərini bitirmişəm. Ayqonum qonşu, ay cəmahat. Nə? Universitet lan? Vay baba, ben Türkiye'de okurken bu Moskova'da oğru kimi tanınıyordu ya. Ne? Oğru? Sen eləmsən bunu. He, bilirəm, sen eləmsən. Az mənim sənə nə pis deyim deyib, sən mənim şəklimə yumurta vurursan. Evet, mənə dedi ki, sən kendini maqaya alırsan. Maqa da mənim son ümidim idi. O da elden çıxdı. Az sən sən bir sən eləyərəm. Az sən bir sən eləyərəm. Az sən belə qudurum sanki. Yumurta. Əzirəm qız qıza, oğlan qıza, qız qıza. Oğlan qızsa tez soyuyar. Vay o kürək qız qıza. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edəcək. Beskau kərə yağlarının baş sponsorluğu Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı reklamlardan sonra davam edir. Demək bu oğrudur, hə? Evet babacım, ya sən bilmiyorsun. Mağız sanıyor onu. Tanıyırsan ana bunu. Otobam, mən bu triyapqalı birin zəfədi görürəm. Çıx çölə, nə qədər səni öldürməmişəm, çıx çölə. Baba, babacım! Söhbətdən başlayalım. Stop. Yaxşı. Onu mən sənə deyirdim, pasirdini. Yenə sən məcuz başa düşmədin. Bu keçəllər məni buzun üstündə o qıra dövdülər ki. O qıra dövdülər. Sonra qaçdılar. Mən qaldım buzun üstündə, yatıb qalmışam orada. Səhərə kimi bir də ayıldım ki, hakey oynayırlar. Məni şayba əvəzi vururlar. O yana, bu yana, o yana, bu yana. Bu keçəllər məni kaq sabah kimi dövdülər.
Tak sabah götürdü. Şeremetov'dan, Vonukov'dan. Bir dakika. Bir dakika. Yok, Emel, hiç kim? Ne güzel. Gedir yola yaxşı baldız da var ha. Kaş bizim baldız düşə baldız əlinə bəlkə acıyan gəlinə qaçsam qırsaq qız səni yana sana baldız nə cür ki mən yanmışam odlana sana baldız qaçsam qırsaq qız səni yana sana baldız nə cür ki mən yanmışam odlana sana. Yaxşı qaynanalar gəlinlərlə gedir yola, yaxşı baldız da var ha. Beskau kərə yağlarının baş sponsorluğu, Madeira Mebel və bizim tarla markasının sponsorluğu ilə Baldız serialı bitdi.